Valdənlər birinci gəlir övladlarına yol atsınlar. Mən deyim bunu elə, bu da işdir. Belə valdənlər olur həyatda bəz vaxtlar. İstiqamət verin övladlarınıza. Onlara imkan verin e, belə deyə düzdür, ürəyiniz yanır, e, yol göstərin, e. bunlar öz yerində, amma e, imkan verin düşünsünlər, imkan verin fikirlərini söyləsinlər. Bəzi ailələrdə heç imkan vermirlər uşaq düşünsün və yaxud fikrini izah etsin xüsusən ailəvi məsələsində də qərar verilir. Bəl, Bəli, sən düz deyirsən. Çalışsınlar belə analar, atalar övladlarına yol atsınlar, istiqamət versinlər. Sonra bir ömür mən belə valideynlər tanıyıram ki, bir ömürdə özlərini bağışlaya bilmirlər. Təbii. Bir ömürdə övlad da deyir ki, ata-anam elədi. Bax belə övladlar tanıyıram. İndi Bürüşdə də mənim bütün günü görüşlər, insanlarla danışıram, dərtlərini danışır, söyüdürlər. Övladlarınıza istiqamət verin. Məsələn, tutaq ki, yol göstərin ə kömək edeyim bu başqa bir şeydi. Allah inşallah siz qorusun. Hədi mən sən olur ki, e, qururdan da irəli gəlir də mən övlad böyütmüşəm, bu getsin kimi istəyir və yaxud da kimi istəyə alsın. Mən kimi istəsəm ona verəcəm onun üçün. Və yaxud mən kimi istəsəm ona verəcəm. Bəs, amma əslən onları da eşitmişəm baxsidiyən kimi çox qəşəngdir. Amma heybətli kişilər olub ki, məsələn də elə heybətli insandan kişilər olublar, hörmətli insanlardan olublar, deyir ki, qızım kimi istəsə, yəni də indi abrı başdı da, əxlaqı yerində olan da təbii ki. Və yaxud da oğlum bir abrı bir yerdən də kimi istəsə onu alacam onun üçün. Bu, bu cür nə düşünən insanlar da var. Yəni belə deməklə insanın heybəti azalmır, yəni insanın hörməti azalmır ki, düzdürmü? Bəzi hadisətdə peyğəmbərin sözü bir dən qüvvət. Nəsə peyğəmbər Əmirul-Müminin Kəsə Zəhra ilə düşdü. Orda e, gəldi peyğəmbər qızına dedi. Hə Zəhra sülh çüt elədi dedi yani əmirul möminsin heyətçi Peyğəmbər də sukutuha rızaha onun sukutu razılıqdı həyasından deyə bilmədi. Yəni ən gözəl ibliyi. Hə, ən gözəl də. Əl-ləf bəynəhumə kəma əl-ləf də bəynə Əliyyinə və Mərtəza və Fətəməz Zəhra. Adını o evlənəndən cütlüklər üçün oxunur dualda ilahi buyurlar evləndilər Əli və Zəhra kimi bular mərhuman eləkilən Əl-ləmin. Ona görə Evdə gələ bir şərait yaradasan ki bir övlad da deyə bilsin dayı. Elə bir alım yoxsa elə hər tərəfdən sıxasan, boğasan bu işdir. Bə. Yaxşı.